Sovidin qapıya zərbəsi və gol. Gəlin qolun təkrarına baxaq. Oyun başlayıb. Hətta Cavidin qolunu da izlədik. Nuralinin zərbəsi və qol. Gəlin qolun təkrarına baxaq. Hesab 1-1-dir. Bugün Golf Diga'da gənclik komandası ilə Hunex komandası qarşı qarşıya gəlir. Xəbər xatırlatma edeyim. Cavid. Təkrar zərbə və gol. Gəlin qolun təkrarına baxaq. İlk dəqiqələrdən qollar gördük bugün. Toa barazladı. Sadiq pası. Sadiqim pasdəyi Faiq kəsdi. Cavid. Əli. Araz. Komanda yollaşından Cavidə pas. Əzzağa. Nədəcə Əzzağa. İlmanla müdaxilə gəlmişdi. Asif. Topu itirmədi. Oradan çıxa bildi. Faiqin. Uzaqlaşdırma cəhdi. Alındı. Sadiqə pas. Faiq topu kəsdi. Özü irəliləyir Faiq. Pası da 50-dən. Afta qol qeydə alındı. Topu kəsmək istəyərkən səhv hərəkətlə top qapıya meyləndi və qol. Gəlin qolun təkrarına baxaq. Hesab 3-1 olur. Hunex komandası 3. Gənclik komandası 1. Sadiqdə top. Əli. Kamran. Asif topu kəsdi. Güzel zərbə olacaq. Topun arxasında Arazdır. Araz Sadiqlə oynadı. Arazun təkrar zərbəsi və gol. Gözəl bir gol gəldi Arazdan. Gəlin qolun təkrarına baxaq. Hesab 3-2 olub. 3 Hunex 2 Gəncli. Sürətli oyun göstərir komandalar. Qollar bir-birinin ardınca gəlir. Asif Seymurla oynadı. Pası alınmadı. Nurəli. Edəcək Nurəli. Nurəli çəkdi bəyə. Zərbəsi. Top qapının üstündən. Keçdi. Seymur komanda yoldaşlarına baxdı. Cavidə pas vermək istəyirdi, alınmadı. Nurəlidə qaldı top. Nurəli, qarşısında Cavid. Əliyə, arxa ilə oynadı Nurəli. Əldə top. Əlidən Sadiqə. Hadi,
Birdi Sadiq Əzzağa. Əzzağadan Cavidə pas. Cavid. Cavidin zərbəsi top qapıdan azacıq aralı keçir. Elmam qapıdan zərbə ilə topu oyuna daxil edəcək Araza. Sadiq. Araz. Nurəlidə qaldı top. Kamranla oynadı Nurəli. Əli. Əlinin pası alınmadı. Asif. Əzzağa. Faik. Cavidi gördü. Əzzağa. Zərbəsi. Sonunda Kamrana dəyən top. Meydanı tərk etdi. Seymur. Əzzağadan zərbə. Top qapının üstündən xeyli aralı keçdi. Əli. Cavid. Top aldı ondan. Cavidin zərbəsi. Top qapıdan azacıq aralı keçdi. Sadiq. Tirdi Sadiq topu. Seymur. Komanda yoldaşları ilə bir-birlərində başa düşmədilər. Kamran. Nurəli. Sadiq. Zərbəsi. Qeyri dəqiqə alınır. Akşin. Qapıdan zərbə ilə topu oyuna daxil edəcək. Əzzağa. Pası Cavid. Cavidin pası Seymura. Əzzağa. Edəcək Seymur. Əzzağanı gördü. Elman topu tez hərəkətləndirdi. Nurəli. Nurəlinin zərbəsi. Qapı tri. Hakim bildirir ki qapı tri idi. Müdaxilə yox idi. Asif. Cavidi gördü. Cavidən pas alınmadı. Kamra. Sadiq. Cavidin müdaxiləsi var idi. Künçdən zərb olacaq. Sadiq Nurəli ilə oynadı. Asif. Cavidə gördü, qəşək gördü Cavidi. Top Elmanda qaldı. Faik. Asifi gördü. Asif. Arxa ilə Seymurla oynadı. Kamran. Sadiq Arazla oynadı. Araz. Top. Yan xəttdən meydanı tərk edir. Əzzağa. Asiflə oynadı. Asifin zərbəsi birbaşa qapıya əliyə dəydi top. Əzzağa. Cavidin qapıya zərbəsi Elman. Əzzağa. Qapıya zərbəsi. Top qapıdan azacıq aralı keçir. Sadiq. Nurəlini gördü Nurəli. Top Nurəlidədir. Zərbəsi Faiqə dəydi. Sadiq. Qapıya birbaşa zərbəsi alınmadı. Top Akşinin üstünə getmişdi. Asif. Nə deyəcək Asif? İtirdi topu. Əli.
Əlidən uzun pas. Gözəl gördü Sadiqi. Cavid. Asifə. Əzzağa zərbəsi. Geridə qalınır. Top ayağına oturmamışdı. Elman qapıdan zərbə ilə topu oyuna daxil edəcək. Əli Rəhman. Top yenicə daxil olmuş. Əli Rəhmandadır. Qapıya zərbə Nurəldən və qol. Gözəl bir qol gəlir Nurəldən. Gəlin qolun təkrarına baxaq. Nurəlinin zərbəsindən sonra qapıdır nədəyin top. Qapıdan keçdi. Xatırladım ki hesab 3-3 oldu. Hunex komandası 3. Gənclik komandası 3. Künçdən zərbə olacaq. Cavid. Asıl oyundu Faik. Faik nə edəcək? Tirdi Faik topu. Akşinin uzaqlaşdırma cəhdi alınmadı. Hər iki komandada da dəyişikliklər var. Sadiqin yerinə Əli Rəhman. Kamranın yerinə Orxan. Unix komandasında isə Seymurun yerinə 800 nömrə Nizad daxil olub. Asif. Asif Nizad düşündü. Arazı müdaxiləsi var idi. Asif. Faik. Nurəli. Topu saxladı Nurəli. Nə edəcək? Komanda yollaşını axtardı. Kapıya zərbə alınmadı. Akşin topu uzaqlaşdı. Nurəlinin təkrar zərbəsi və qol. Təkrar zərbədən Nurəlidən qol gəlir. Gəlin qol təkrarına baxaq. Xatırladım ki hesabı artıq 4-3 olub. Gənclik komandası 4, Hunex komandası 3. Top Akşindədir, qapıcı Akşin. İlman. Top Orxandadır. Orxan. Qarşısında Nizad var idi. Əli Rəhmanın oynadı. Orxan. Əli Rəhman. İtirmədi Əli Rəhman topu. Əzzağan müdaxiləsindən sonra da itirmədi. Hakim bildirir ki, müdaxilə var idi Əli Rəhmana. Əli
Əli Rəhmanla Nuraliyə, Nuralinin zərbəsi və gol! Gəlin qol təkrarına baxaq. Hesab 5-3 olur. Gənclik komandası geridən gəldi və hesabdan önə keçdi. Rəhman, Rəhman özü irəliləyir. Zərbə və gol! Möhtəşəm bir gol gəlir Rəhmandan. Gəlin qol təkrarına baxaq. Hesab 6-3 olur. Əli Rəhmanın qolundan sonra Əli Rəhmanın bu qolu qeyd edə bilərəm ki, həftənin gözəl qolları sırasında yer ala bilər təxminimizə. Cavir. Cavidin zərbəsi qapına top aralı keçsi. Əli Rəhman. Əli. Top əldədir pası. Sadiqə. Zərbə alınmadı Əli Rəhmandan. Əli top uzaqlaşdırdı. Nicat. Pas Asifə, Seymurlu oynadı Asif. Cavidə pas istəyə alınmadı. Əli. Nicat top aldı onunla. Orxan. Hakim bildirir ki, Əzzağanın müdaxiləsi var idi Əli Rəhmana. Təhlükəli bir nöqtədən qapıya zərb olacaq. Topun arxasında Kamrandır. Ne edəcək Kamran? Qapıya birbaşa zərbə. Top müdaxiləçilərdən geri qayıtdı. Sadiq. Qapıya zərbə. Seymurdan. Geri qayıtdı top. Orxanın başlı zərbəsindən sonra top Akşinin əlləri arasında qaldı. Savit. Əli Rəhman Sadiqi gördü. Orxanım Sadiqə pas alınmadı. Nicat. Seymur. Cavidə. Savit büdrədi və yıxıldı. Halbuki topu saxlamışdı Kamran. Kamranın pası sürətli alındı Sadiq üçün. Asif Seymurla oynadı. Seymurun uzun pası Cavit. Topu saxlaya bilmədi Cavit. Əli Rəhman. Nicad, Asif oynadı.
Oras. Rəhman. Rəhmanın zərbəsi Cavidən. Qayıtdı Əzizağa. Kamran. Nicad. İmkan vermədi ki, Kamran onu keçsin. Akşin. Cavid. Əzizağanın zərbəsi İlman. Gözəl zərbə və gözəl qurtarış gəldi. Nicad. Pası Simura Əzizağa. Araz. Dəqiqələr dəqiqə edə bilərəm ki, oyunun tempi biraz aşağı düşüb. Nurəli zərbəsi qeyri dəqiq alınır. Cavid. Nurəli. Pası. Faiqin müdaxiləsindən sonra top qapıdan keçə bilərdi. Akşin. Ayağı ilə topu çox gözəl uzaqlaşdırdı. Reaksiyası çox gözəl idi. Hakim Nurəliyə sarı vərəq göstərir. Əli ilə topu saxlamışdı Nurəli. Pası və Sadiqin zərbəsi və qol. Gəlin qol təkrarına baxaq. Hakim birinci səni bitirir. Komandalar fasiləyə yollanır. İkincisi də başlayır. Zərbə və qol. Nurəlidən gözəl bir qol gəlir. Ay, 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 ay.
Hesab 8-3 olur. Gənclik komandası 3. Unix komandası. Üzr istəyirəm, gənclik komandası 8. Unix komandası 3. Görək, ikinci hissədə gənclik komandası üstünlüklərini davam etdirə biləcəkmi, yoxsa Unix komandası geri dönüşmə edəcək. Orxan birbaşa qapıya zərbəsi, top qapının üstündən keçir. Vayi, qapına zərbə ilə top hərəkətləndirdi. Əl-Rəhmanın zərbəsi Faiq. Əl-Rəhman. Hakim bildirir ki, Cavidin əlinə dəymiş top. Zərbə zərbəsi olacaq. Təhlükəli nöqtədən. Topun arxasında Orxanı və əlini görürəm. Faiq qapısında diqqətlidir. Əlinin zərbəsi. Top qapını yanına meydan tək etdi. Asif. Özü irəliləyir Asif. Son anda Uğurəlinin müdaxiləsi var idi. Cavid. Arxayla oynadı. Seymuru gördü. Faiq. Uzun pas. Hətta top qapıya istiqamətləmişdi. Seymur. Əl-Rəhman. Əl-Rəhman. Gözəl keçdi Zavidi. Əl-Rəhman. Kirmədi topu. Kamran. Kamrandan pas Orxana. Hakim bildirir ki, cərmə zərbəsi olacaq. Topun arxasında Nurəlidir. Qopuyor zərbəsi Nurəlinin. Son anda Seymura dəyir top. İnca Cavidi görmüşdü. Əzzağa topu saxlaya bildi. Asifin zərbəsi. Top qapının üstündən keçsi. Əli, Nurəlini gördü. Nurəli. Qapıya zərbəsi və qol. Gəlin qolu təkrarına baxaq. Hesab 9-3 olur. Gənclik komandası 9. Unix komandası 3. Faiqdən Cavidə pas. Cavid. Cinaha dəyişdi. Masif. Ən orxa ilə Faiqlə oynadı. Faiqdən əzzağa. Asif. İncaq. Cavid. Zərbəsi. Əlinin müdaxiləsi var idi. Cavid. Seymur. Əl-Rəhman. Əks hücum görəcək. Əli. Asif. Ha,
Kamran. Pas Orxana. Rəhmanla Orxana. Orxanın zərbəsi və gol. Gözəl paslaşma və nəticə gözəl alındı. Gəlin qol təkrarına baxaq. Hesab 13 olur. Hesab arasındakı fərq bir qədər də artır. Cad. Hunex komandasında qapçı dəyişikliyi oldu. Faiqin yerinə Akşi meydana daxil olub. Orxan. Seymur. Rəhman. Qapıya zərbəsi. Top qapıdan azacıq aralı keçsi. Asif. Top Asifdədir. Seymuru gördü. Paslaşma Asifə. Asifdən Cavidə. Araz topu kəsmişdi Orxan. Top çıxmadı. Topun çıxmağına icazə vermədi. Arazın zərbəsi. Top qapının üstündən keçsi. Akşin tez istiqamətləndirir topçu Əzzağaya. Əzzağanın zərbəsindən sonra Araz. Top Arazdadır. Orxanla Sadiqə, Sadiqin başlı zərbəsi qeydə qalınır. Akşin topu tez hərəkətləndirdi, Asifdən Nicata, Əzzağa. Təkrar Nicat. Paslaşma gözəldir. Və qol! Nicatın zərbəsi və qol. Hesab 14 olur. Sabi. Yox, hətta. Unix komandası top başladı. Sadiq. Əksuzum ola bilər. Başı qapıya zərbə, Akşin barmaqları ilə topu uzaqlaşdırdı. Burada isə Sadiqin tez Faiqə müdaxiləsini gördük. Sabit Orxanı keçdi. Hakim bildirir ki Orxanın burada Cavidin ayağına müdaxiləsi var idi. Zərmə zərbəsi olacaq. Topun arxasında Asifdir. Asif Cavidə. Cavidin zərbəsi son anda Əli Rəhmana dəydi. Cavidən Faiqə. Faiq. Faiq topu bitirdi. Əşsucun. Sadiq. Akşin qapısından çıxdı və müdaxilə ilə topu uzaqlaşdırdı. Topu.
Orxan. Araza pas istəyə alınmadı Cavid. Sözümü izləyə bilərik. Keçsəl Rəhman Cavid. Pası da əzağa hərəkətlənməmişdi o istiqamətdə. Komanda yoldaşları bir-birlərini düzgün başa düşmədilər. Asif. Arazı müdaxiləsi vardı burada. Cavid. Faik. Faik top Faikdə qaldı. Zərbəsi Nur Əliyə dəydi top. Təşər pas. Sadiqdən keçmədi Araz. Sata bilmədi topa. Top sürətli. Top sürətlidir. Asif. Nizat. Təkrar. Safi də pasaşdı və Nizata qayıtmışdı. Əli. Əlinin gözəl pası Araza və qol! Akşinin müdaxiləsi. Qarşısını ala bilmədi topun qapıya getməklə. Top qapıdan keçdi. Gəlin qolun təkrarına baxaq. Hakim bildirir ki, oyunun bitməyinə 5 dəqiqə qalıb. Hesab 11-4-dür. Gənclik komandası 11, Hunix komandası 4. Zağanın zərbəsi qeyri dəyə qalınır. Orxan. Əli ilə oynadı. Əksizum olacaq. Cavidin zərbəsi və qol. Gəlin qolun təkrarına baxaq. Sadiqin zərbəsindən sonra Akşin barmaqları ilə topu uzaqlaşdırdı. Cavid. Asifin oynadı. Asif. Nizatlı oynadı. Asifin qapıya zərbəsi və qol! Gəlin qolu təkrarına baxaq. Hesab 11-4-dən 11-6-ya gəldi. Top arazda qalmışdı. Nur Əlinin zərbəsi qeyri dəyə qalınır. Cavid. Top Cavidda qaldı. Elmanın müdaxiləsi. Çox yerində bir müdaxilə idi. Faik. Asif ilə oynadı. Nədir Asif? Qapıya zərbəsi. Qeyri dəyə qalınır. Top qapının az-azıq yanından keçsi. Thank you.
Əksucum, Nizad Əzzağa və Əzzağın zərbəsi. Qeyri qalmır, boş qapını vura bilmədi Əzzağa. Asif Əzzağa Əzzağanın pas istəyi çox sürətli alınmışdı. Top əldədir. Komanda yoldaşı Orxanla oynadı. Nurəli Orxan Nurəlinin zərbəsi müdafiədən qayıtdı top. Asif itirdi topu. Nurəli qapıya zərbəsi. Faikdən top meydanı tərk edir. Nurəlinin birbaşa qapıya zərbəsi gördük. Akşin barmaqları ilə uzaqlaşdırmış topu. Cavid Cavidi pas Əzzağaya. Əzzağa Elman buraxmadı. Sona qədər getdi və topu aldı. Hakim oyunun başlamasını istəmişdi. Asif Eləcək Asif Tirdə Asif topu. Nurəli Nurəli Zərbəsi alınmamışdı. Arazın pası. Sadiq onu başa düşmədi. Nizad pası Asifə. Əzzağa. Əzzağanın zərbəsi. Və qol. Əzzağadan qol gəlir. Gəlin qol təkrarına baxaq. Hesab 11-7 olur. Rəhman Rəhmanın zərbəsi gol olmadı. Akşin icazı vermədi buna. İmkan vermək ki, top qapıdan keçsin. Araz Cavid topu uzaqlaşdırır. Burali Künsən zərbəni yenilətirəcək. Arazı düşünmüşdü. Cavid topu kəsdi əlinin. Təkrar qaydan topa zərbəsi. Müdafiə edən top yan xəttdən meydanı tərk etmişdi. Kamranın zərbəsindən Faiqə edən top geri qalxmış Əli Rəhman. Akşin təkrar zərbə. Nuraldən və qol. Gəlin qolun təkrarına baxaq. Hesab 12-7 olur. Burada Əziz Ağanın zərbəsini izlədik. Elmo uzaq küncə uzandı və uzaqlaşdırdı topu. Əksiz uzun izləyə bilərik. Əli Rəhman qarşısında Cavid var. Tirdi Əli Rəhman topu. Top Əli Rəhman özündən tərk etmişdi meydançanı.
Asif, itirdi Asif topu. Nurəli. Pas Araza. Faiq imkan vermədi və Nurəlinin təkrar zərbəsi və gol. Gəlin qolu təkrarına baxaq. Hesab 13-7 olur. Oyunu bitməyinə çox az qalıb. Zahanın zərbəsi geridə qalınır. Hakim oyunu bitirir. Təhsil komandası bu görüşdə də qalib gəlir.